Davam eləyək. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri şimal-qərb bölgəsində səfərdədir. Səfər çərçivəsində BMT-nin inkişaf proqramı və Azərbaycan hökumətinin birgə əməyi sayəsində təməli qoyulan müəssisələrin açılışı olub. Zaqatalada Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin maliyyə dəstəyi ilə qadınların və gənclərin məşğulluğu və sahibkarlıq bacarıqlarının artırılmasına dəstək göstərmək məqsədi ilə iki yeni mərkəz açılıb. Qadın Resurs Mərkəzi və Gənclərin Məşğulluq və Təlim Mərkəzi Zaqatala və ümumilikdə Azərbaycanın şimal-qərb bölgəsində əhalinin daha həssas qrupları olan qadınlar və gənclərin iqtisadi imkanları, maliyyə bacarıqlarının artırılması üçün aparıcı məkan olacaq. Mərkəzlərin açılışına ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri, Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfiri, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidmətinin rəisi, BMT İnkişaf Proqramının rezident nümayəndəsi də qatılıb. It's absolutely wonderful to be in Zaqatala today. Bu Zaqatalaya ikinci səfərimdir. İlk dəfə ötən ilin avqustunda bura səfər etmişdim və o vaxtı biz bu layihələrin həyata keçirilməsi üzərində dayandıq. Razılığa gəldikdən sonra bu mərkəzlər fəaliyyətə başladı. Bugün Qadın Resurs Mərkəzinin və Sislab Mərkəzinin açılışını etdik. Bu mərkəzin məqsədi ondan ibarətdir ki, qadınlara ciddi səlahiyyət verilsin. Onlar tərəfindən sahibkarlıq fəaliyyətinin həyata keçirilməsi əsas cəhdlərdən biri idi. Sislab Mərkəzi isə daha çox gənclərlə iş aparır. Here in August. Yeni yaradılmasına baxmayaraq, Qadın Resurs Mərkəzi artıq 10 qadına öz bizneslərini yaratmaqda kömək edib. Layihə çərçivəsində müxtəlif mövzuları əhatə edən maarifləndirici kurslar keçirilib. Hazırda BMT-nin inkişaf proqramının ölkənin 9 bölgəsi üzrə qadınların və gənclərin iqtisadi imkanlarını artırmağa kömək edən mərkəzləri fəaliyyət göstərir. Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfiri Lilitsenberg Zaqatalaya səfəri çərçivəsində rayonun Muxaq kəndində Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin maliyyə dəstəyi ilə yaradılmış Aqrar Xidmət Mərkəzinin açılışında iştirak edib. Aqrar Xidmət Mərkəzi layihə çərçivəsində 2 traktor, 2 çiləyici aparat və 2 ot biçən avadanlıqla təchiz olunub. Azərbaycan Kənd Təsərrüfatına Dəstək layihəsinin Zaqatala Aqrar Xidmət Mərkəzinin açılış mərasimində Amerika Birləşmiş Ştatları səfirliyi ilə yanaşı rayon rəhbərliyi və kənd ictimaiyyəti də iştirak edib. Mərkəzin kənd təsərrüfatı sahəsinin xüsusilə də fındıqçılığın inkişafına və ixracatına dəstək olacağı vurğulanıb. Hello, I'm delighted to be here today. Aqroxidmət mərkəzinin açılışını həyata keçirməkdən çox şadam. Biz burada Yerli Fındıq İstehsalçıları Assosiasiyası ilə fındıq istehsalını Azərbaycanda yaxşılaşdırmaq istiqamətində birgə işləyirik. Məqsədimiz fındıq ixracatına kömək etməkdir və ixrac istiqamətləri kimi Qərbi Avropanın adını çəkə bilərəm. Potensial olaraq Birləşmiş Ştatlara ixracı biz təşkil etməyə çalışırıq. Çünki adını çəkdiyim yerlərdə daha yüksək keyfiyyətli fındıq üçün daha yüksək qiymətlər ödənilir və biz Zaqatalada iqtisadiyyatı inkişaf etdirmək üçün Amerika istehsalı olan traktorlar, qabaqçıl texnologiyalar gətirmişik. Məqsədimiz ondan ibarətdir ki, fermerlər öz istehsalını və bacarıqlarını artırsınlar. I'm delighted that we are able to. Bu cür layihələrin gələcəkdə də davam etdiriləcəyi bildirilib. Tamam elə, gənc adamlar